vaxtınız xeyr. Bayram əhval-ruhiyyəli gözəl bir gündə Real TV-nin efirində xoş gördük. Məktublarınız əsasında ərsiyə gələn problem verilişi efirdədir. Əgər siz də hər hansı bir problemlə üzləşmişsinizsə, bu haqda məlumatı yazılı şəkildə Nərmanov rayonu Əhməd Rəcəbli küçəsi 2/21 ünvanına göndərin. Məktubda adınız, soyadınız və əlaqə telefonunuzu qeyd etməyi unutmayın. Bugün verilişimizdə işıqlandıracağımız sujetlərin anonslarını təqdim edirik. Su altında qalan İmişlinin Çaxırlı kəndinin sakinləri problemə üz tutdu. Ünvanlı sosial yardım düzəldən dələduzlar. Sosial yardımla bağlı gələn imtina cavablarının səbəblərindən danışacağıq. Düz 3 il öncə Azərbaycan telemekanında yeni kanal fəaliyyətə başladım. Xəbərdə real və mühüm məqsədi olan informasiya yükünün reallığını hər bir əməkdaşına aşılayan, yenilənən və inkişafı növbəti pilləsində olan Real Təhlil İnformasiya Mərkəzi bugün təbrikləri qəbul edir. Bugün bizim günümüzdür. Real TV-nin 3 yaşı tamam olur. Problem verilişinin fəaliyyətinə bu 3 illik müddətdən 3 aydan da az vaxt düşür. Yəni belə demək olarsa, hazırda telekanalın son 5-i sayılırıq. Sadə vətəndaşların problemlərini işıqlandırıb, onların həllində vasitəçi olan proqram kimi bugün də vətəndaşların arasında olduq. Onların telekanalımız haqqında fikirlərini eşitdik. Bir izləyici kimi, Real Televiziyası haqqında... İzləyici kimi, mən deyə bilərəm, yaxşıdır, xəbərlər vaxtında deyilir. Özdə o Ruscan deyirlər, bir quş istrakaltdan gedirik, hərflər, sözlər, sitirlər. Mənim xoşuma gəlir. Oxuyursan, onu da qulağa asırsan xəbərləri. Təsəvvür edirsən, dünyada nələr var, nələr yoxdur. Təbrik edirəm. Uğurlarınız bol olsun. Real TV-nin şef redaktoru Mehman Rəsulov dəmindir ki, az vaxtlı fəaliyyətinə baxmayaraq, həm telekanal, həm də onun verilişləri özünə məxsus tamaşaçı kütləsi toplaya bilib. 3 ildir biz insanlara keyfiyyətli və ən sürətli şəkildə xəbər çatdırmağa çalışırıq və təbii ki, 24 saat ərzində sırf xəbərlə işləmək bu həm gərginlikdir, eyni zamanda sürət tələb edir. 24 saat dediyimiz üçün, yəni buradan bu nəticə çıxır ki, biz həm gecə, həm gündüz çalışırıq. Yəni 24 saat ərzində bizim əməkdaşlarımız efirə xəbər hazırlayır. Eyni zamanda bizim efirdə müxtəlif verilişlər var, müxtəlif layihələr var. Bunlardan biri problem layihəsidir. Real problemləri işıqlandırırıq təbii ki. Biz çalışırıq miqyasca daha böyük olan problemləri. Məsələn, şəxsi problemlər miqyasında yox. Ümumiyyətlə, problemi çox sayılı insanları əhatə edən problemləri işıqlandırmağa çalışırıq. Düzdür, bu verilişimiz biraz cavan verilişdir yaşa itibarilə. Yəni, bizim kimi 3 ildir fəaliyyət göstərmir, veriliş yenidir. Amma yeni olmasına baxmayaraq, orada çox peşəkar insanlar toplaşıb 5 gün ərzində kifayət qədər problemlər öz həllini tapır. Çünki gedişatda biz daha sonra sujeti efirə verəndən sonra da maraqlanırıq ki, hansı problemlə bağlı çəkiliş etmişik və qısa müddətdə o problemlər həllini tapır. Biz əlbəttə şadıq ki, həm xəbər hazırlamış oluruq, eyni zamanda problemin həllində haradasa yardımcı deyim, vasitəçi mi deyim, olmuş oluruq. İmişlinin Çaxırlı kəndinin sakinləri yollarının yararsız vəziyyətdə olduğundan şikayət edir. İndi sizə təqdim edəcəyimiz görüntülərdən də bəllidir ki, insanların gediş-gəlişi üçün çətinliklər yaradan bu yolların indiki halı haqlı olaraq hamının narazılığına səbəb olur. Bizim yaşayışımız bu suyun içində yaşayırıq. 20 dəyim bu pasonda yaşamışıq indiyə kimi də. Gördüyünüz bu sakinin hərəkət etdiyi su hövzəsi heç də hansısa çay və ya təbii gölməçə deyil. İnanılması çətin olsa da, bu İmişli rayonu Çaxırlı kəndindən keçən yoldur. Kənddə belə suyun içində itib batan küçələrin sayı çoxdur. Kəndin aşağı yurtlar məhəlləsində nəinki yollar, hətta həyətlər, evlərin zirzəmiləri belə suyun içindədir. Bu da sakinlərin haqlı narazılığına səbəb olur. 30 ildir ki, bu, gördüyünüz bu ərazidə bizə yaşayış üçün yurt yeri verilir. Və hal-hazırda görürsünüz ki, vəziyyət nə vəziyyətdədir, yəni necə yaşayırıq biz burada. 30 ildə hələ bizim gediş-gəliş yolumuz düzəldilmir. Bu da bizim kəndimizin rəhbərliyinin, yəni bələdiyyəsinin və sovetliyinin əməyinin nəticəsidir. Kəndimizdə 40 adda kariyerin, nə bilim, bu yeraltı sərvətlərimizin olmasına baxmayaraq, biz hələ bu günlərdə biz ayağımızda rezin sapıqlarla gəzirik. 120 ailənin təmsil olunduğu kəndin sakinləri təkcə yollarının bərbad vəziyyətindən deyil, həm də yaşadıqları evlərin su altında qalıb yararsız vəziyyətə düşməyindən narahatdılar. Keçib gəlmək olmur, nə xəstə aparmaq olmur, nə skoru gəlmir, heç bir şey bura gəlmir, bizə baxılmır.
çox acınacaqlı vəziyyətdədir. Evimiz suyun içindədir. Rütübət vurub evin içində, evdə təmiz suyun içindədir demək olar ki, bərbət vəziyyətdədir. Hər kəs bir 50 min, 60 min ev tikmək üçün xərç çəkir. Yəni, bu xərç çəkdiyi xərci bu yazıq hardan dişinlə, dırnağınla, oradan buradan yəni, tapıb gətirdiyi vəsait hesabına tikib. Ərazidə hökm sürən vəziyyətlə bağlı fikir bildirən Çaxırlı Kənd Bələdiyyəsinin sədri Babək Kazımov qeyd etdi ki, məsələdən xəbərdardılar və bu istiqamətdə az iş görməyiblər. Aşağı Yurtlar məhəlləsində yaşayan əhalinin narazılığının başlıca səbəbi magistral yoldan hansı ki Aşağı Yurtlar məhəlləsi demək 3 metr aşağıda yerləşir. Mütəmadi yağışların yağması, quruntuların səviyyəsinin qalxması, qar yağışın olması həddən artıq orada suyun səviyyəsinin qalxmasına, yerli əhalinin narazılığına səbəb olmuş. Ancaq buna baxmayaraq 10 gün bundan qabaq həmin ərazinin əksər hissəsi böyük maşın mexanizmi ilə hansı ki qum çınqıl daşınaraq tökülmüş və yaylara xamarlanmışdır. Buna baxmayaraq kiçik ərazilərə, yəni küçələrə materialın daşınması böyük maşınlarla mümkün olmadığına görə biz artıq həmin demək ki, kiçik maşınlarla qum çınqıl karxanalarından mal material tökməklə onların da icrasını həyata yaxın günlərdə həyata keçirəcəyik. Bildirirəm ki, həmin əhalidən hansı ki müraciət edənlər dövlət qayğısından tam əhatə olunub, onlara ev tikilib, həyat bacaları tam səviyyədə öz struktur səviyyəsini tapıb. Bu da rayon rəhbərliyinin tövsiyəsi sahəsində mümkün olub və rayon rəhbərliyinin bütün qayğısı həmin kəndin üzərində daim var və mütəmadidə olaraq onlar ondan bəhrələnirlər. Bildirirəm ki, bələdiyyə sədri kimi biz də daim, yəni o kətdə yaşadığıma görə onlarla mütəmadi əlaqədəyik, hər hansı bir təklifin qəbul edirik, qayğısı ilə, sayğısı ilə biz onlarla birlikdə addım atıb təkliflərinin tamamilə həyata keçməsini reallaşdırırıq. Görünür, bu problem bir neçə maşın çınqıl tökülməklə həll olunana bənzəmir. Vəziyyətdən çıxış üçün daha proqressiv addımlara ehtiyac var ki, yəqin onu da kənd bələdiyyəsində və icra strukturlarında təmsil olunanlar daha yaxşı bilirlər. Ailəm 4 nəfərdən ibarətdir. Dolanışıq vəziyyətimiz yaxşı deyil. Ünvanlı sosial yardım almaqla bağlı dəfələrlə müraciət etdim, amma müsbət cavab gəlmədi. Səbəbini isə bilmirəm. Sabirabad rayonu Həşimxanlı kənd sakini Xancanov Vidadi belə bir məzmunlu məktubla bizə müraciət edib. Amma ünvanlı sosial yardım ala bilməyən təkcə Vidadi müəllim deyil. Belə məktubla verilişimizə müraciət edənlərin sayı çoxdur. Bu səbəbdən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Dövlət Sosial Müdafiə Fondunun İctimaiyyətlə Əlaqələr Departamentinin müdiri Rəşad bəy Mehdilini dəvət etmişik. Xoş gördük və sizi dəvət etməyimizdə səbəb vətəndaşların suallarını cavablandırmaqdır. Təşəkkür edirəm, çox sağ olun, minnətdaram. Əslində, çox yaxşı bir nümunədən başladınız. Birinci başlayaq ki, ünvanlı dövlət sosial yardımı kimlərə düşür və kimlər ünvanlı dövlət sosial yardımı ala bilər? Siz bilirsiniz ki, ünvanlı dövlət sosial yardımının verilməsi elektron qaydada həyata keçirilir. Nədir elektron qaydada həyata keçirilən? Vətəndaş özü rahat bir şəkildə VEMTAS proqramı vasitəsilə müraciət edə bilər. Ünvanlı dövlət sosial yardımı, belə deyək, ehtiyac meyarının məcmuasından gəlirlər aşağı olan ailələr müraciət edə bilərlər. Yəni, adam başına 170 manat deməli, ehtiyac meyarı müəyyənləşdirilib bu il üçün, 2021-ci il üçün ehtiyac meyarı budur. Beləlik, əgər ailənin 4 üzvü varsa, 2 tutaq ki, 2 valideyindir, ata-ana və 2 evlad. Onda 170 manatı biz vuracaq ailənin 4 üzvünə, eləyəcək 680 manat. Əgər ailənin, deməli, ata ilə ana işlədiyi halda, çünki ünvanlı dövlət sosial yardımı yalnız məşğul şəxslərə verilir. Elə onu dəqiqləşdirmək istəyirdim ki, mütləq işləməlidir tamamilə vətəndaş. Tamamilə doğru qeyd edirsiniz. Vətəndaşın işləməsi burada əsas şərtlərdən biridir. Yəni, vətəndaş işləyirsə və onun ailə gəlir 680 manatdan indiki nümunəmizdə. İki nəfərdən biri mütləq işləməlidir. Hər ikisi işləməlidir. Hətta. Hansı hallarda işləməyə bilər? Burada da var. Əgər ailənin, yəni bir üzvü 8 yaşındakı uşağa qulluq edirsə və yaxud da ailənin birinci və yaxud da üzvlərindən biri birinci və yaxud da ikinci dərəcə əlildirsə,
və yaxud da ailədə sağlamlıq imkanları məhdud uşaq var və ona qulluq edən şəxs var, o da işləməməlidir. Və bundan başqa digər meyarlar içərisində bax bu punktlar var ki, hansı ki bunları sadalamaq biz özümüzə borç bilirik və eyni zamanda birinci qrup, əlbəttə ki birinci qrupa deməli qulluq edən vətəndaş da işləməyə bilər, bu məsələdə aydınlıq gətirmiş olur. Amma digər hallarda mütləq... Yəni normal ailədir. Valideynlərdən ibarətdir, övladlardan hər iki valideyn də mütləq şəkildə işləməlidir. İşləməlidir, tamamilə doğru qeyd edirsiniz. İşlədiyi halda ünvanlı sosial yardıma müraciət edə bilər, əgər ailənin... Biri işləyirsə müraciət etməlidir. Xeyr. Artıq bəri başdan imtina bəli, var. Bəli, imtina alınacaq belə olan halda. Çünki bunu ailələrimiz də bilsin ki, bu sadəcə gəlirləri ehtiyac meyarının məcmuasından aşağı olduqda onlara dəstək məqsədi ilə verilmiş bir dövlət tərəfindən puldur. Və bu nümunədə isə əgər hər iki ata ilə ana işləyirsə və onların aldığı maaş 680 manatdan aşağıdırsa, 680 manata çatdırılması üçün verilən pul ünvanlı dövlət sosial yardımı hesab olunacaq. Maraqlıdır. Nədən məhz ünvanlı sosial yardım? Məsələn, bunun bir çoxları düşünür ki, ünvanlı sosial yardım o deməkdir ki, ailədə heç kəs işləmir və dövlətdən müavinət ala bilər. Yəni, vəziyyətlər 5 nəfər məsələn, hətta bizə yazanlar sırasında 6 nəfər uşağı var ailədə və onların heç biri işləmir və düşünür ki, dövlət onlara kömək eləməlidir. Əgər 6 nəfər uşağı varsa, 6 uşağı belə deyək, doğub, tərbiyə etmiş ana, çox uşaqlı ana kimi də müavinət ala bilər. Artıq digərdir, bu ünvanlı bəli, sosial bu ünvanlı yardım sosial deyil. Sosial yardım deyil, amma bununla bərabər olaraq, paralel olaraq ünvanlı sosial yardım da ala bilər. Əgər qeyd etdiyimiz kimi 6 uşağın, ən axırıncı uşağın yaşı 8 olmalıdır, 8 yaşından yuxarısı mütləq ana işləməlidir. Bu, ünvanlı sosial yardımın alınması haqqında təsdiq olmuş qaydalara əsasən müəyyənləşdirilir. Yəni qanunvericilik bunu tələb edir. Bəli, tələb edir ki, və bir də biz ailələri stimullaşdırırıq. Yəni, özündən asılı olmayan səbəbdən ailənin gəliri yoxdur. Yəni, ailə çalışır, amma onun ailə üzvlərinin sayı kifayət qədər çoxdur. Bu adam çalışır ki, belə deyək də, öz həyatını qursun, tənzimləsin, gəlirlər. Və aldığı məvacib onu qani etmir. Qani etmirsə, çatmırsa, meyara uyğun olaraq çatmırsa, bu halda ünvanlı dövlət sosial yardımı təyin olunur. Bir-iki məktubu istəyirəm Buyurun. Sizə oxuyum və yerindəcə cavab verək. Hı-hı. Elə Xancanov Vidadinin məktubu ilə başladıq. Deməli, Xancanov Vidadi Sabirabad rayonunun Həşimxanlı kəndinin Bəli. Sakinidir və o Hı-hı. deyir ki, ünvanlı sosial yardımla bağlı müraciət edib, həyat yoldaşı xəstəlik səbəbindən rəhmətə gedibdir və imtina alıbdır. İmtina cavabıdır. Hı-hı. İmtina, birinci ondan başlayaq ki, vətəndaşlara imtina cavabı gəldikdə vətəndaş imtinasının səbəblərinə baxmalıdır. Hansı səbəblərdən... Səbəb göstərilirmi? Çünki bir çoxları deyil bilmirik nədir səbəb. Çox təəssüf. Bilirsiniz, orada bir məsələ var. Əgər vətəndaş öz səbəbini bilmirsə, orada bir məqam meydana çıxır ki, demək ki, vətəndaş özü elektron qaydada müraciət edibmi? Bu aydınlaşmalıdır. Çünki, kimsə kömək edə bilər ona. Çünki tamamilə doğru qeyd edirsiniz. Əgər vətəndaş elektron qaydada özü müraciət edirsə, o imtinasının səbəbini də təkrar yenidən VEMTAS proqramına müraciət etməlidir. Orada imtinasının səbəbini bəli görür ki, hansı səbəblərdən imtina belə deyək olunub vətəndaşı və bu imtinanı aradan qaldırdıqdan sonra yenidən vətəndaş müraciət edə bilər. O zaman yenidən onun deməli ünvanlı sosial yardım alıb almamasına dair hüquqlarına yenidən baxıla biləcək. Sizin təqdim etdiyiniz nümunədə biz veriliş başlamamışdan öncə tanış olmaq imkanımız oldu. Biz elektron sistem vasitəsilə müəyyənləşdirdik ki, əslində heç vətəndaş bizə müraciət eləməyib ünvanlı sosial yardımın alınmasından bağlı. Əgər vətəndaş ünvanlı sosial yardım alınmasından bağlı bizə müraciət etsəydi, biz elektron sistemdə rahat bir şəkildə onun imtinasının səbəblərini də görə bilərdik və burada onu aydınlıq gətirə bilərdik. Və bəzən çox təəssüf ki, belə bir nümunələrlə rastlaşırıq ki, vətəndaşın etibarından sui-istifadə edən üçüncü şəxslər olur ki, hansı ki müraciət edirlər müxtəlif səbəblərdən, müxtəlif bəhanələr səbəbindən elə o dediyimiz üçüncü şəxs vətəndaşın etibarından sui-istifadə edir və onu sanki belə deyək, müraciət etmiş kimi təqdim edir. Çünki öz maraqları təmin olunmadıqda və deyir ki, çox təəssüf sən ünvanlı dövlət sosial yardım imtina gəlir. Digər bir məktubumuz var. Deməli, Quba rayonunun sakini müraciət edib Əlişanov Baloğlan. O bildirir ki, 5 övladı var və hətta 2 övladını yaşayış vəziyyəti yaxşı olmadığına görə hətta məktəbə göndərə bilmir. Mən söyləyim ki, Əlişanov Baloğlan, deməli Güloğlan oğlu VÖN nömrəsi ilə bağlı müraciətində öz təsdiqini tapmayıb. Vətəndaşın VÖN-ü var, qeyd edib orada. Lakin bu VÖN-ündə hesabatlar dövrü olaraq görsənmədiyi üçün bu vətəndaşın həqiqətən də məşğul şəxs olub-olmamağı
aydın olmadığı için buna imtina səbəbi yani verilir. Yəni bugün bu vətəndaş nə etməlidir? Bugün bu vətəndaş rahat bir şəkildə, yəqin ki, özü hesabatlarını təqdim edirsə, bir daha hesabatlarını gözdən keçirməlidir, yenidən hesabatlığını yoxlamalıdır. Ola bilsin ki, periodik olaraq hər hansı bir dövrləri qeyd etməyib. Bu məsələ öz həllini tapdıqdan sonra eyni qaydada, elektron qaydada yenidən müraciət etməsi vətəndaşımızdan xahiş olunur. Və son bir məktubumuz bugünlük. Deməli, burada Şəmkir rayonu Yuxarı Seyfəli kənd sakini Sadıqov Samir tərəfindən müraciət olunubdur. Sadıqov Samirin də imtina səbəblərini gördükdə, baxdıqda onu deyə bilərik ki, ailəsinin istifadəsində nəqliyyat vasitəsi var. Baxın, burada çox bir incə məqam var, bunu aydınlaşdıraq. Söhbət nəqliyyat vasitəsindən istifadə edirsə, yəni etibarnamə ilə istifadə edir, adında hər hansı bir avtomobil varsa, bu halda vətəndaşın ünvanlı dövlət sosial yardım almaq hüququ yoxdur. Yəni, istisna var. Burada istisna ondan ibarətdir ki, yalnız reabilitasiya məqsədləri üçün verilmiş avtomobillər istisna olmaqla vətəndaş müraciət edə bilər. Amma vətəndaşın adına və yaxud da etibarnamədə varsa ki, bu istifadə edir, bu halda ona ünvanlı dövlət sosial yardımı təyin olunacaq. Həyat yoldaşının adına necə Rəşad bəy? Məsələn, həyat yoldaşının adına hər hansı bir əmlak varsa, o halda necə? Əgər vətəndaşın adına eyni təyinatlı, belə deyək, daşınmaz əmlak varsa, söhbət nədən gedir? Ola bilsin ki, iki evi varsa, çox loru dildə belə deyək, bunu izah edək, iki evi varsa, iki obyekti varsa və yaxud da iki bağ evi varsa, bu halda vətəndaşa imtina gələcək. Yox, əgər vətəndaşın bir evi varsa, yəni bir də bağ evi varsa, bu halda müraciət edə bilər. Yəni, evi olmalıdır hər halda, haradasa yaşamalıdır. Bəli, fərq, amma bir məsələ var, vətəndaş haradasa kirayada yaşayırsa, bu halda da vətəndaş müraciət edə bilər. Əsas işləyirsə. Bəli, əsas məsələlərdən biri vətəndaş məşğul şəxs hesabı olmalıdır. Baxın, əslində daha dəqiq istərdim. Məsələn, müraciət edənlər həyat yoldaşlarıdır. Biri işləyir, digəri işləmir. Həmin o 8 yaş övladları var, baxır ona. Müraciət edənin adına, məsələn, maşını yoxdur. Nəqliyyat vasitəsi yoxdur, amma həyat yoldaşının adına nəqliyyat vasitəsi var, o da işləmir. Ailə üzərinin birində, deməli, mülkiyyətində və yaxud da istifadəsində avtomobil varsa, bu zaman ailə ünvanlı dövlət sosial yardımı almaq hüququnu itirmiş olur. Bir çoxları bizə onunla bağlı da müraciət edir ki, məsələn, etibarnamə ilə zamanında öz nəqliyyat vasitəsini kiməsə satıbdır. Amma hələ də həmin adam kimə ki satıblar, o etibarnamə ilə idarə edir, kim ki sizə müraciət edir sosial yardım almaqla bağlı, ona imtina gəlir. Yəni, bu halda nə etməlidir həmin vətəndaş? Siz bilirsiniz ki, ünvanlı dövlət sosial yardımı almaq üçün vətəndaş müraciət edir elektron qaydada və elektron qaydada müraciət adiyyatı üzrə bir neçə qurumlardan sorğulanır. Və bu sorğulanan zaman vətəndaşın adında o dediyimiz nəqliyyat vasitəsi görsənir. Bu halda vətəndaş bizə müraciət etməmişdən qabaq, mülkiyyətində alqı-satqı əməliyyatını həyata keçiribsə artıq bunu tam olaraq yekunlaşdırır və yekunlaşdırdıqdan sonra təkrar bizə müraciət etməlidir. Əks halda elektron sistemlərdə yoxlanış zamanı bu müəyyənləşdiyi üçün belə deyək, vətəndaşa imtina veriləcək. Bizim bir süjetimiz var. Siz bayaqlarım üçüncü şəxslərdən danışdınız. Elə təxmini demək olar ki, həmin dələduzlarla bağlıdır. Süjetimizə baxaq, daha sonra söhbətimizi yekunlaşdırarıq. Ünvanlı sosial yardım Azərbaycan dövlətinin az təminatlı ailələrin sosial müdafiəsinin təmin edilməsi məqsədi ilə həyata keçirdiyi müsbət addımlardan biridir. Lakin təəssüf olsun ki, bəzi hallarda belə ailələrin üzvləri yardım üçün düzgün ünvan seçə bilmir və dələduzluğun qurbanına çevrilirlər. Belə ki, bəzən vətəndaşlar ünvanlı sosial yardım almaq üçün vasitəçi şəxslərə müraciət edirlər. Həmin vasitəçilər bir çox hallarda vətəndaşdan pul alıb, heç də onun sənədlərini sistemə daxil etmir və yalandan imtina cavabı aldığını deyir. Lakin daha böyük cinayətə əl atan dələduzlar da var. Onlar vətəndaş haqqında düzgün olmayan məlumatları daxil edib, onun haqqı çatmayan sosial yardımı almağa çalışırlar. Təbii ki, təkrar monitorinqlər zamanı bu hallar üzə çıxır və yardım dərhal dayandırılır. Belə hallar daha çox saxta iş yeri göstərməklə bağlı ortaya çıxır. Bu günlərdə Dövlət Sosial Müdafiə Fondu tərəfindən 20-yə yaxın müəssisənin qeyri-qanuni fəaliyyəti ilə bağlı prokurorluq orqanlarına müraciət edilib. Bir daha qeyd edək ki, vətəndaşın ünvanlı dövlət sosial yardımı almaq hüququ varsa, həmin şəxs rahat şəkildə sənədlərini elektron sistemə daxil edə bilər. Bunun üçün hansısa üçüncü şəxsə ehtiyac yoxdur. Rəşad bəy, bizə müraciət edənlərin bir çoxu şikayət eləyir ki,
qurumun nümayəndələri onlardan öncə 5 aylıq hətta belə müavinəti istəyir. Nə qədər doğrudur bu iddialar? Tamamilə bu iddialar yanlışdır, səhvdir. Heç bir Dövlət Sosial Müdafiə Fondunun əməkdaşı belə bir müraciət edə bilməz. Bunun özü qanun pozuntusudur. Bu məsələnin digər bir tərəfi. Əgər vətəndaşa kimsə özünü Dövlət Sosial Müdafiə Fondunun əməkdaşı olaraq təqdim edib və ardınca bu istəyi bildirirsə, vətəndaşlar bundan şübhələnməlidir. Və burada artıq bilməlidirlər ki, bunun quruma heç bir aidiyyatı yoxdur. Bunu edən, o sizin surətdə də göstərdiyiniz üçüncü şəxslər, qəhrəman üçüncü şəxslər, çox təəssüf ki, biz bunları bax, bu cür qeyd etməliyik ki, onlar vətəndaşların etibarından sui-istifadə edirlər və eyni zamanda öz məqsədləri üçün fondun adından istifadə edirlər. Belə olan halda, əgər vətəndaş əmindir ki, israrlı bir şəkildə belə bir iddiası və tutarlı bir faktı varsa, biz həminki vətəndaşımızdan xahiş edirik ki, şəxsən Dövlət Sosial Müdafiə Fonduna müraciət etsin, onun müraciəti operativ şəkildə araşdırılıb və necə ki bizim bütün vətəndaşların müraciətləri olur, biz bu müraciətlərə dərhal cavab veririk və aidiyyatı üzrə də bütün tədbirlərimiz görülmüş olur. Təşəkkür edirəm, çox sağ olun. Belə dolğun və ətraflı cavab verdiyinizə görə suallarımıza təəssüf ki, vaxtımız azdır. Mövzu genişdir və gələn verilişlərdə bu mövzuya qayıdarıq. Təşəkkür edirəm, çox sağ olun, məminnətdaram. Sağ olun. Bugünlük sizə çatdıracağımız bunlar idi. Xoş və problemsiz günlər arzusu ilə sağ olun, salamat qalın.